İkinci bir mövzu, bugün hədisləri biraz qarışıq seçmişəm. Bütün tərəfdən, müxtəlif tərəfdən yanaşaq, vaxt çox gedir. Əmin olun, o qədər dərin mövzular var, danışmaq istəyirəm sizə, amma təəssüf ki, vaxtımız ona əl vermir. İnşallah siz özünüz də boş qalmayın. Demirəm ancaq Kərbəla Məhərrəm ayında oxuyun, bütün ömür boyu oxuyun. İmamın elmini öyrənmək bir ömür boyu vəzifə olaraq hiss olunmalıdır. O yalnız məclisdən məclisə, məhərrəmdən məhərrəmə olmamalıdır. Necə hər gün hava alıb yaşayırsan, hər gün öz məsumundan bir söz bilməyi özünə vacib elə. Bu səni ona yaxınlaşdıran yeganə vasitədir. Bugün üçün budur. Bugün üçün səni imamına yaxın edən yeganə vasitə budur. Onların nəyi, necə bildiyini biləsən, əməl edəsən. Biləsən, əməl edəsən. Səni ona yaxın edər. Digər bir mövzu. Digər bir mövzu bu məclisdə Əhl-i Beytin matəm məclisində axıdılan gözyaşların mahiyyəti və bunun əsas şərti. Hər bir gözyaşı dəyərlidirmi, yoxsa o gözyaşının tərkibində hansı şərt olmalıdır? Bunu da öyrənmək üçün Uca Mövlamız İmam Rıza əleyhissəlama müraciət edirik. Mərhum Səduqun nəql etdiyi mötəbər hədisə istinadən. Qalə Rıza əleyhissəlatu vəssəlam. Uca Mövlamız İmam Rıza belə buyurdu. Mən təzəkkərə musabənə. O şəxs ki, bizim müsibətimizi yad eləyə. Və bəkə limərtukibə minna. Və bizim mürtəkib olduğumuzları xatırlaya və ağlaya. Baxın, mürtəkib olduqlarımız hissəsini yadınızda saxlayın. Çünki gözyaşının şərtini hədisin bu təbiri təmin edir. Bizim başımıza gələn mürtəkib olduqlarımızı bilə, xatırlaya və gözyaşı tökə. Kanə mə'nə fi dərəcətinə yəvməl qiyamə. Bax, həmin şəxs bizimlə qiyamət günü bizim şəfaətimizlə dərəcəmizə gələr. Bizim dərəcəmizdə olar. Yəni, imam olmaz ha, yanımızda olar, böyrümüzdə olar. Çox, çox qiymətli şeylərdir bunlar. Ola bilərsən cənnət əhli olasan. Hədisdə var ki, namazını vaxtında qılmayan insan, bunu bizim ustadımız bizə deyirdi, o da bihudə şeylərə görə. Məcburdursa, işi var, yoldadır və s. O üzürlər heç. Namazını vaxtında qılmayan insan özü də cənnətə getsə, atası, anası da cənnətə getsə, onu atasının, anasının yanına tez-tez buraxmazlar. Bax, namazın vaxtında qılınmaması səbəb olur ki, cənnətdə də olsan, atandan, anandan uzaqda olarsan. O da cənnət əhli olsun. Deməli, hər bir hökum orada bir dərəcəni təmin edir. İmam buyurur ki, bizim müsibətimizi yada salan, amma bu şərtlə bizim başımıza gələn hadisələri xatırlamaq. Gəlin bir anlıq hədisin bu məqamını incələyək. Əhl-i Beytin başına gələn, Əhl-i Beytin mürtəkib olduğu hadisələr nələrdən ibarətdir? Haqqın qəsb olunması. Bir, zülüm, həbs, cəmiyyətdə nüfuzdan təcrid olunmaq, qətil, öldürülmə, nə bilim, ağla gələn və gəlməyən bütün əhkamının təhrif olunması. Onlar nəyə halal deyibsə, düşmən inadına inad haram deyib. Onlar nəyə haram deyibsə, düşmən inadına inad halal deyib. İmaməti beyindən atmaq. Bütün bunların cədvəlinə mürtəkib olunan hadisələr demək olar. Və bugün gözü yaşlı olan insanın, Əhl-i Beytin, xüsusən Seyyid-i Şühədanı, başına gələn hadisələri təhlil etməsi o göz yaşına qiymət verən tərəfidir. Ardıcaman belə deyir və mən zəkərə bi musabinə müsibətimizi yada salan, ağlayan və
müsibətimizi zikr edərək bir başqasının da haqq və hüquq naminə ağlamasına səbəb olan insan üçün imamın mükafatı budur. Ləm təbki eynuhu yevmə təbki qoyun. Gözlərin ağladığı gün o göz ağlamaz. Gözlər hansı gün ağlayar? Qiyamət günü ağlayar. Niyə ağlayar? Çünki Allahın istədiyini eləməyib. Allahın istədiyi kimdədir? İmam Hüseyin əleyhissalam. Gör necə bağlanır bir-birinə söhbətlər. Zəncir halqaları kimi. İmam buyurur ki, bizim müsibətimizi bilən, ağlayan insan zaten qiyamətdə ağlamayacaq. Çünki qiyamətdə ağlamamağa səbəb olan bizə itayətdir. Bizə itayət eləyən saadətə çatacaq. Bizə itayət eləyən Allahın istəyinin doğruluğuna çatacaqdır. Onun üçün burada bizim də başımıza gələni bilib ağlayan orada ağlamaz. Orada heç vaxt da ağlamaz. Və mən mühüm tərəfi bu yanına da gəldik. Və mən cələsə məclisən. Hər kəs ki bir məclisdə əyləşə, bu da bir məclisdir, qəbul olsun inşallah. Bir məclis ki bizim əmrimiz, bizim işlərimiz o məclisdə diri saxlanıla. Xoş olsun sizin alınıza. Burada iştirakınız Seyyid-i Şühədanın şuarının diri qalmasına səbəb olur. Bilmirəm bunun fərqinə vara bilirsiniz yoxsa yox. Layiq deyilik o məsələnin ayrı tərəfidir. Heç kim sinəsinə döyə də bilməz, heç kim tam naimid ola da bilməz. Amma bu iş Əhl-i Beytin xüsusi əmrinin, məqamının, rütbəsinin diri qalmasıdır. İmamət mövzusunun diri qalmasıdır. Bir məclis ola ki, o məclisdə biz Əhl-i Beytin əmrləri, ya özümüzün imamət məqamı, ya onların nəfəsindən çıxan əhkam o məclisdə danışıla, öyrədilə, təlim ala, mariflənə, belə bir məclisdə kim otursa, əyləşsə, faydalansa, ləm yamut qəlbuhu yəvmə təmutul qlub. Qəlblərin öldüyü gün onun qəlbi ölməz. Onun qəlbinin ölməməsi yenə bizdəndir. Yenə bizi müzakirə eləməyindəndir. Hamısı gəlir, bağlanır imamətə. Baxın, artıq neçə gündür biz burada moizələrdəyik, çıxışlardayıq, bərabər ayrı-ayrı mövzular seçirik. Nəticə gəlir imamətdə mərkəzləşir. Fikir verirsiniz? Misal üçün birinci mövzumuz bu oldu ki, məqamı hücciyyətdir imamətdə mərkəzləşdi. İkinci mövzumuz bu oldu ki, ən əzəmətli müsibət niyə deyilir? İmamətinə görə deyildi. Üçüncü mövzumuz bu oldu ki, niyə Allah düşməninin Allah dostuna qələbə çalmasının icazəsini verib deyə sual verildi. Yenə də gəldi imamətdə birləşdi. Hara gedirsən get, gələcək bir mərkəzdə dayanacaq. Biz də həmin mərkəzin müdafiəsindəyik. Həmin mərkəzin ölümünün şəhadətidir. Mən sizə burada gəlib əfsanə danışmaq üçün oturmamışam. Mən sizə burada vaxtınızı nağıllar danışmaq üçün almıram. Sizə elə canın, mövzunun elə canını təhvil verirəm ki, əmin olun, buna sadiq qalsanız, bütün əbədiyyətin xoşbəxtliyi sizin olacaq. Bu mənim öz sözümdür, bu kitabımızın mütəhhər ailənin sözüdür. Bu tam sabit olmuş həqiqətdir. İmam Sadiq əleyhissalamdan başqa bir hədis. Əhl-i Beyt məclisində əza saxlamağın əcri, savabı nə deməkdir? Yəni, yaradanın qatında, qurban olduğumun dərgahında bu günün dəyəri nədən ibarətdir? Eşitdiniz, qəlb ölməz, göz ağlamaz, mükafat budur. Amma nə şərti ilə? Mürtəkib olduğumuz hadisələri bilmək və bizim işimizi diri saxlamaq şərti ilə. Mürtəkib olunan hadisələri dedim, Əhl-i Beytin qapısına hücum, vilayətinin qəsb olunması, adlarına təhriflər və bidətlər, onları sevənləri öldürül və s. say bitməz. Bunu izhar eləməsən, haqq ortalığa çıxmaz. Məzlumun haqqını müdafiə etməyin ən birinci yolu onun zülmünə səbəb olan zalimi ifşa eləməkdir. Zalimi ifşa eləməsən, məzlumun həqiqəti üzə çıxmaz.
İndi burada bizim məzlumanə şəhid olan Mövlamızın üzərinə hansı zalim hücum edib və hansı zülmü törədib və nə üçün edib? Bunlar bizim mürtəqib olduğumuz işlərdir və bizim əmrimizi diri saxlayın. Saxladız, qiyamət günü gözünüz ağlamayacaq. Hüseyni ağlayan gözlər qiyamətdə ağlamaz. Bunu eşitmişsiniz bu hədisi. Mötəbər də hədislərimizdəndir. Bu mənada, qardaşlar, əzizlər, dəyərli hüseynçilər, bu mənada, bu şərtlə, şərti budur. Onların başına gələn müsibətin zalimini də ifşa etmək və onların imamətini diri saxlamaq şərti ilə bir milçək qanadı qədər gözündən yaşaqsa, sən deməli canın yarır deməkdir. Sən ümumiyyətlə başa düşürsən deməkdir. İstəyirəm ki, İmam Hüseyn əleyhissalamı keçmişdə görməyin. Məsafə, zaman sizdə böyük məsafə yaratmasın. Onu içinizdə hiss edin. Onu içinizdə hiss edin. Əxlaqən özünüzə hazırlaşdırın Seyyid-i Şühədaya. Bəli, zaman etibarı cəhətindən çox uzundur. Neçə əsrlərdir. Amma mənanın zamanı yoxdur, məkanı yoxdur. Biz onun imamətinin itayətindən danışırıq. Bəli, cismi aramızda deyil, amma onun imaməti aramızdadır. Onun əhkamı aramızdadır. Balalarının imaməti aramızdadır. Bunu təlim edin. Dəyərli ruhanilər, bunu danışın. Onun bunun rəylərini danışmaqdansa əhl-i beytin sözünü danışın. Onların əhkamını danışın. Onların dediyi halalları təlim edin. Onların dediyi haramları təlim edin. Və beləliklə Allahın razılığına doğru tələsin deyirəm. Din bundan başqa bir şey deyil deyirəm. Və bunu mən demirəm. Allah buyurur, Rəsulu da təfsir edir. İnanmayan olsa buyursun gəlsin sənədlə, sübutla bunun haqq olduğunu təsdiq edək. Mən burada hər çıxışlarda kitabın adını, səhifəsini demək imkanım yoxdur. Çünki mövzu çox uzanar, bura mədrəsə deyil, bura mücadilə, elmi mücadilə yeri deyil, bura əza məclisidir. Amma bu dəyərlik məqamları deməyi özümə borc bilirəm. Dəyərli möminlər, İmam Cəfər Sadiq əleyhissalamdan Əhl-i Beyt məclislərinin dəyəri, hətta hədisdə axırda buyurur ki, yəcibu ən yəktübə hazəl hədis biz zəhəb. İmam buyurur, dediyim bu sözü qızılla yazmaq vacibdir. İmam Cəfər Sadiq əleyhissalam buyurur. Sizə dediyim bu hədisi qızılla yazmaq lazımdır. O qızılla yazılan hədis nədir? Bizim başımıza gələn zülmə görə kədərli nəfəslər təsbihdir Allah qatında. İnsanların bir məclisə cəm olması, onların qəmli əxlaqından aldığı nəfəslər, nəfəs də bir hərarətdir. Nəfəs də bir candır, nəfəs də bir həyatdır. Bizim başımıza gələn zülümləri bildikləri üçün, düşündükləri üçün, canı dildən itayət etdikləri üçün qəmlənmiş nəfəslər təsbihdir Allah qatında. Allahın təsbihidir. Və həmmuhu lənə ibadətun. Bizim haqqımızda, sözlərimiz özümüz haqqımızda dərin və dərindən dərin düşünmək mütləq ibadətdir. İbadət bundan başqa bir şey deyil. Və kitmanu sirrina cihadun fi səbilillah. Və bizim sirrimizi lazım gələndə qorumaq Allah yolunda cihaddır. Allah yolunda bir sanki şəhadətə çatmaq kimindir. Amma görün necə deyir, bizim zülmümüzə görə bizlə bağlanırsa, bizi düşündüyü üçün qəm dəryasındadırsa, bəli, bu insanın nəfəsi təsbihdir. Bu insanın düşüncəsi ibadətdir. Bu insanın lazım gəldikdə imamını müdafiə etdiyi üçün onların sirrini gizlətməsi bilən bildi nə dedim kimə niyə görə. Açmıram daha bu hissəsini. Təqiyyə, cihaddır. Və ardıca buyurdu ki, Mövlamız, yəcibu ən yəktubə həzəl hədis biz zəhəb. Sizə dediyim bu hədisi İmam-ı Cəfər Sadiq ağamız deyir.
size dediğim bu hadisi kızılla yazmak vacibdir. Yani bizi düşünmeyiniz kızıldan üstündür. Dünya malından üstündür. Her şeyden üstündür. Çünkü biz sizi var edenin kapısıyıq. Biz sizi var edenin səfiriyik. Sizi var edenin sizle danışan diliyik. Size bakan gözüyük. Ne varsa Allah'la bağlı o bizdədir. Her şeyi değerli eleyen bizim imametimizin varlığıdır. Değerli dostlarım, aksakallarım, İmam Hüseyin Aleyhisselam'ı ve Ehl-i Beyt'in məqamını doğru bilin. Doğru tanıyın. Başkalarıyla onu çaşdırmayın. Aman ahir-i zaman halinden indi şübheler yaratmak çok rahat olub. Her öz fikriyle bir söz demeyi çok serbest olub. Hamının ağlına necə gəlirsə yozum, heç yozumlamağa da ihtiyacı yoxdur. Bizim məsum imamlarımızın əmirləri o qədər şəffafdır, o qədər rahatdır. Ona belə xüsusi yozuma ihtiyacı yoxdur. O qədər sadədir, bəsitdir, and olsun Allaha. O qədər sadə deyən ikinci insan tanımazsınız. Hansı alimin kitabını oxursanız, o qəliz gələr sizə imamın hədisini oxumaqdan. Əmin edirəm siz. Çox rahat, çox bəsit, çox gözəl. Sadə bəyan, dəqiq məna. İmamətin məqamını insan zehnindən silə-silə sözlər də getdi, əhkamları da getdi. Biz indi qaytarmaq məcburiyyətində imanımız varsa. Biri sənə deyir, bu halaldır. Denən kim deyir? Əgər onun halalı məsuma istinad oldusa bil ki halaldır. Biri sənə deyir, bu haramdır. Kim deyir? Filan kəs, o filan kəs kimdən deyir, filan kəsdən, filan kəs, ta ki geçsin, çıxsın ilahi səfirin elminə, istinad oradır, sözü bağlayan odur, mühürü vuran odur. Və bu böyük insanların, bu böyük bir idarə etmədir və bu yalnız dünya üçün yox, ahirət üçün bir idarə etmədir. Söhbət ahirətdən gedir, əbədiyyətin məhv olunmaması üçündür. Və İbn Əbbasdan başqa bir hədislə məclisimizin rövnəq olmasını niyyət edirəm inşallah. Peyğəmbərdən nəql eləyir bunu İbn Əbbas. İbn Əbbası tanımayan yoxdur. Ravilərdəndir, təfsir yazanlardandır, peyğəmbər tələbəsidir və ondan sonra Əmirül Möminin Mövlamızın tələbəsidir və bir çox hədislər İbn Əbbasdan da əlimizə gəlib çatmışdır. İbn Abbas bir yerde deyir ki, Qala Rasulullah sallallahu aleyhi ve aleyh. Peygamber bir gün dedi, Men serrahu en yahya hayati. Dikkat edin, görün ne deyir. Kim istiyirse men yaşadığım hayatı yaşasın. İndi bir anlık peygamberin hayatının yaşamasını anlayaq. Necə yaşadı? Emin yaşadı. Yalansız yaşadı. Mərd yaşadı, ədalətli yaşadı, tərtəmiz yaşadı. Elə bir yaşadı ki, heç kim onun kimi yaşaya bilmədi. Kim istəyir mənim yaşadığım həyatı yaşasın? Ya Rasuləllah, bir faiz olsa bizim üçün, bizim əbəcdadımıza bəsdir sən yaşadığın həyatı. Bir faizini yaşasaq, bizim nəsli yetdi arxa dönənimizə deyirlər ha, Eynən elə yeddi arxa dönənimizə bəsdir sənin əxlaqının bir faizini biz yaşasaq. Onun yolunu da açır bizə. Mən sərrahu ən yəhya həyati. Mənim həyatımı kimi bir həyat yaşamaq istəyirsə bir insan. Və yəmutə meytəti. Və ölümü də mənim ölümüm kimi olmağını istəyirsə. Yəni günahsız ölüm, xoşbəxt ölüm, hesabı olmayan ölüm. Bütün bunları kim arzu edir, təmənna edirsə və yədxulə cənnətə adnin mənzili və ədin cənnətində mənim duracağım məqamda mənə gəlib çatmağı arzu edirsə bir insan neynəsin? Və sonra buyurur ki, kim bu yollarla da Uca Allah'ın əxlaqına, yəni ol dedikdə olacaq qədər
böyümək istəyirsə, təsəvvür edirsiniz. Baxın, ən böyük nemət budur, qardaşlar. İstəklərin birləşməsindən böyük səadət yoxdur. Bəndənin Allahla istəyinin eyniləşməsi. Nə dünya malı, nə vəzifə, nə qızıl, nə gümüş, heç nə, heç sağlamlıq, can sağlığı belə bu dediyimin yanında sıfır. Sıfır, bildiyin sıfır. İnsanın iradə eləməsi, yaradanının iradə eləməsi ilə eyniləşmə. Biz bunu bacarsaydıq, böyük insan olardıq. Biz bunu bacara bilmirik. Biz haramlar çərçivəsində mübarizə aparırıq, bəli. Amma bunun bir də halal olan, mübah olan tərəflərini düşün, hər şeyi riayət edəcəksən, onun dediyini seçəcəksən, istəklərindən imtina edəcəksən, nəticədə bir istək qalacaq. O da yalnız onun istəyi. Sən sadəcə icraçısan. İstəyən odur, seçən odur, məsum yolu ilə sənə çatdıran odur. Sən icraçısan. İcra edirsən, kamilləşirsən. Kim bunu istəsə, neynəsin ya Rasulallah? Buyurur, fəliyətəvəllə Aliyyə ibn Əbi Talib vəliyətəəmmə biləvsiyə min vüldi. Əbu Talib oğlu Əlinin vilayətinə tabə olsun, itayət eləsin. Və onun balaları, onun sülbündən gələn məsum imamlara itayət eləsin. Yəni, Əmirul Müminin və balalarının vilayətinə itayət, sözün həqiqi mənasında itayət, Peyğəmbərə bənzəməkdir. Həm həyatı, həm ölümü cəhətdən, həm cənnətdə ona yaxın olma cəhətindən, həm də ki, bir yerə çatasan ki, istəklər eyniləşə. Ol deyəsən ola, dua edəsən qəbul ola. Nə xoşbəxt insandır bunlar. Heç düşünmüsən o mərhələni keçmək olarmı gör, ha? Pul xərclə ki, sənin istəyin baş tutsun. Mümkün deyil. Zəng vur, tanışa bilişə ki, sənə kömək eləsin, mənim bir duam var, o qəbul olsun. Gör, keçə bilirsən heç o mərhələni. Keç də insan. Otur, səhərdən axşamacan xətmi Quran oxu, bir duamın qəbul olmasını sən istəyirsən deyə, ha, sözü unutma. Sən istəyirsən deyə bir duamı qəbul etdirə bilərsən mi Allaha? O deyir, şeytana biz vaxt verdik, şeytan vaxt qoya bilməz, vaxtı biz verdik. O deyənməz mənə vaxtı filan yerə qədər verir. İndi sən də gör öz bir istəyi elə əmr edib, tələb edib çata bilirsən, mümkün deyil. Elə ağır sərhəddir, and ol Allaha, keçmək olmur o yana. Görürsən ki, burada artıq başqa bir tələb var. Bax, o tələb vilayətdir. Biz o tələbin şəhadətinin qeydi üçün burada eləşmişik. Müxtəlif yönlərdən 10 gün ərzində mövzunu gətirəcəyim imamətə. Çünki bu şəhadət imamətin şəhadətindən başqa bir şey deyil. Mən burada sizə hələ eytiqadi, əxlaqi, fikri mövzuları danışmıram. Seyyid-i Şühəda məclisidir, əza məclisidir, əzanın səbəbi imamətdir. Və bu imamətə dolayı yollardan yaxınlaşıram. Hər dan yaxınlaşıram, gəlirəm eyni mərkəzə gəlirəm. İbtida imamətə gəlirəm. Mərkəzdən çıxıram. Çıxış nöqtəsindən hərəkətə keçirəm. Gedirəm bir dövrə dövr eləyirəm, gəlirəm, görürəm ki, eyni nöqtədəyəm. Yenə çıxıram. Bu dəfə əks istiqamətə hərəkət edirəm. Yenə dövr eləyirəm, görürəm, gəldim, bir nöqtəyə çatdım. Anlayıram ki, artıq nöqtədə başlayır, nöqtədə tamamlanır. O nöqtə ki, Bismillah sözünün bə hərfinin altındadır. Əmirul Müminin aleyhisselam deyir ki, Ənə nüqtətü bə. Mən o Bismillahın bəsinin nöqtəsiyəm. Yəni, aydın eləyərəm. Nöqtədən çıxartsan, bilməzsən bədi, tədi, nundu, yədi. Yəni, bilməzsən, nöqtəsi mənəm. Təyin ediyəni mənəm, buyur. Kim bunu istəsə, Əli ibn Əbi Talibin və onun balalarının vilayətinə tabi olsun. Fə innəhum itrati. Onlar mənim itrətimdir. Onlar mənim özümdür sizə. Mənim qanımı daşıyır onlar. Mənim canımı daşıyır onlar. Xuliqu min tinəti. Hamısı mənim torpağımdan yaranıb. Bütün məsumlar mənim torpağımdan yaranıb. İləllahi əşku, ya Rasulallah. Bə, sözə baxın, ha, Peyğəmbərin şikayət
hissəsinə gəldi. İllallahi əşku, Allaha şikayət edəcəm deyir Resul-i Ekrem. Sallallahu aleyhi ve aleyhi ve sellem. Allaha şikayət edəcəyəm. Nədən? Min ə'daihim min ümməti. Ümmətimin içindən çıxan əhl-i beytimin düşmənlərindən Allaha şikayət edəcəyəm. Demiri kənardan gələn düşmənlər. Bəla burasındadır. Münafiqlik burasındadır. Münafiqlə mübarizə, kafirlə mübarizədən qat-qat çətindir. Ne için? Görmürsən çünkü. Kafiri bilirsən ki kafirdir. En azından adam kimi deyir kafirəm. Açıq aşkar deyir kafir. Münafiq elə demir axı. Gəlib oturub namazı səndən bəhbəhlə qılacaq. Məclisə səndən bəhbəhlə gedəcək. Sən bir deyəcəksən bu beş deyəcək. Sən yavaş deyəcəksən bu elə bir vəziyyət, psixoloji bir aldatmaq, bir hilə yaradacaq ki, deyəcəksən, valla mənim deyə seç imanım yoxdur. Amma sən bilmirsən ki, o münafiqdir. Deyir, mən ümmətimin içindən çıxan bu münafiqlərdən Allaha şikayət edəcəyim. Əl-munkirin əl-fəzlihim. Onlar ki, mənim əhl-i beytimin fəzilətini inkar etdilər. Onlardan şikayət edəcəyim Allaha. Sizcə Allah Rəsulu, həvai nəfsdən danışmayan nəfs, kamil nəfs, Allah'a şikayet etse hevai nefsinden şikayet eder? Hayır. Sizce Allah Resulü öz Rabbine birinden şikayet etse Allah o şikayet ettiği ümmete, şəxsə hiç merhamet eder mi? Etmez. Çünkü Allah Resulü'nün şikayeti Allah'a hatirdi. Allah'ın özüne göre, onun tövhidini müdafiə etdiyi üçün, onun yeryüzündeki qanunlarını müdafiə etdiyi üçün şikayet edir. Əl-qati'inə fihim sülləti. Onların içinde olan değerin karşısını kesenlerden Allah'a şikayet edeceğim. Andolsun balam Hüseyin menden sonra öldürürler. Peygamber sözü bu. La ana lehumullahu şefaati. Andolsun ki benim şefaatim onlara çatmaz. Ben onlara hiçbir vaxt şefaat etmerim.